Xeyir Rəqəmli kanalının izləyiciləri, mühtəşəm bir mənzildə qarşınızdayıq. Mənzilimiz Sabahil rayonu, Badamlar qəsəbəsində yerləşir. Badamların mərkəzində DTX hospitalının yanı, Gəlinqaya restoranın yaxınlığı. Tam mərkəzdə ideal bir yerləşməsi var binanın. Yeni istifadəyə verilmiş premium binalardan biridir. Mənzilimiz 18 mərtəbəli, məhz bu binanın 16-cı mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa ideal şəkildə düzəldilməsi var. Və gördüyünüz kimi koridordan da yəqin nəzərinizə çarpır. Xol hissəsindəyik hal-hazırda. Ümumi yerləşməni izah edim sizə. Giriş qapınızı görməkdəsiniz. Giriş qapısından girən kimi belə bir böyük ölçülü bir qarderob yığılıb. Tam boy rigerə qədər yığılıb. Paltar asılqanı ümumi 6 dənə açılan güzgülü şüşə ilə birlikdə yuxarı hissələrdə istifadə olunur vəziyyətdədir. Aşağı hissə isə ayaqqabılıq kimi tərtib edilmiş vəziyyətdədir. Elektrik sistemi, santexnika sistemi, ümumiyyətlə evdə inşaat materialları, təmir zamanı istifadə edilən materiallar hamısı keyfiyyətli firmalardan istifadə edilib. Evin modern üslubu, modern apovası var. Koridorda həm modern rail spotlardan, həm adi spotlardan, həm də LED bir, əla bir lüstur asılıb. Gördüyünüz kimi və giriş qapısı ilə üzbəüz belə bir dressuar hissə düzəldilib. Bu dressuar hissənin sağ və sol hissəsi daraq, mebel daraqla işlənib. Belə bir açarlıq düzəldilib burada. Gördüyünüz kimi burada mənzilin qonaq otağı yerləşir. Qonaq otağından da mətbəxə daxil ola bilirik. İkisi birlikdə 40 kvadratdır. İndi göstərəcəm sizə. Burada mənzilin ikinci yataq otağı yerləşir. Burada əsas böyük ölçülü yataq otağı yerləşir. Burada böyük ölçülü bir sanuzeli yerləşir. Burada isə həm camaşırxana, həm də qarderob kimi tərtib edilən otağı yerləşməkdədir. Bura işıqlandırmaları da görürsünüz koridor boyu. Olduqca zövqlü və gözəl görüntü çıxarılıb ortaya və daxil olaq mənzilin qonaq otağına. Mətbəx və qonaq otağı belə bir şüşə ara kəsmə və sadə bir tüllə həm də pərdəliklə ayrılıb. Gördüyünüz kimi olduqca gözəl yığılıb bu. Ümumilikdə qonaq otağı, mətbəx ikisi birlikdə 40 kvadrat ölçülədir və bu 40 kvadrat ölçü 25 kvadrat qonaq otağında, 15 kvadrat isə mətbəxdə olmaq üzrə koridor xol boyu otaqda ümumi mənzildə isti döşəmədən istifadə edilmişdir. Qonaq otağı və yataq otaqları da daxil isə döşəmədə əla teksturalı bambuk parketlərdən istifadə edilib. Divar kağızları da olduqca zövqlə seçilib və qonaq otağının genişliyini görməkdəsiniz. Qonaq otağında tabanında modern alçıpan figurdan istifadə edilib. Modern spotlar, 2 ədəd LED lüstr asılıb. Biri yemək masası üzəri yerləşimi nəzərə alınıb. Bu hissədən təxminən bir 18-10 nəfərli yemək masasını rahatlıqla yerləşdirə bilərsiniz bu qonaq otağına. Bir daha qeyd edirəm, 25 kvadrat ölçüdədir və orada isə mərkəz lüstr yerləşdirilib. Bu hissədən yumşaq mebellərinizi rahatlıqla yerləşdirə bilərsiniz. Burada isə belə bir TV stand isə düzəldilmiş vəziyyətdədir. Modern şüşə üzlüklərlə, alt hissə isə dəstəksiz şkaflarla, saxma seyirlərlə birlikdə. Və daxil olaq mənzilin mətbəxinə bu şüşə ara kəsmə olduqca keyfiyyətli materialdan hazırlanıb və tam boy yığılmış vəziyyətdədir. Mətbəxində yenə kifayət qədər geniş ölçüsü var. Burada da demək olar ki, bütün aksesuar quraşımına qədər hər şey yekunlaşmış vəziyyətdədir. Rail spotlardan istifadə edilib, yenə akril bir mətbəx mebeli yığılıb, üzəri tökmə mərmərlə işlənib. Qaz, modern bir aspirator. Mərmər istikli bir moydadır və belə bir penal hissə düzəldir burada. Həm mikrovanlovka, həm sobanın yeri nəzərə alınıb, soyuducunun yerləşməsi isə burada nəzərə alınmış vəziyyətdədir. Mətbəxdə qazın alt hissəsində gördüyünüz kimi burada qabuyanın yeri nəzərə alınıb, paltaryuyanın yeri burada deyil, paltaryuyanın yeri koridorda, qarderob hissədə nəzərə alınmış vəziyyətdədir. Bir balkonu var mənzilin, bu balkona həm mətbəxdən, həm də ikinci yataq otağından daxil ola bilirsiniz. Kifayət qədər geniş ölçülü balkondur və tam olaraq abadlaşdırılmış vəziyyətdədir. Kollektor sistemi, kombi sistemi və qaz sayğacı burada quraşdırılmış vəziyyətdədir. Qarşısı tam olaraq açıq, gün düşən bir mənzildir. Şəhərə super panoraması var mənzilin. Mənzilə gəlib əyani baxış keçirdiyiniz zaman panoramanın şahidi olacaqsınız.
Və indi isə bir-bir otaqları təqdim edəcəm sizə. Otaqlara keçməzdən öncə sanuzelləri göstərim. Sanuzeli və qarderob otağını göstərim. Bir sanuzel var mənzildə. Lakin kifayət qədər geniş ölçülü bir sanuzeldir. Və gördüyünüz kimi duş aksesuarlarına qədər, asılqanlara qədər böyük ölçülü bir duş hissə ayrılıb. Mat qranitlərdən istifadə edilib. Əla teksturası var. Və kifayət qədər geniş ölçülü bir sanuzeldir. Unitaz 80 litr boydadır və su şulkaya qədər hər şey quraşdırılmış vəziyyətdədir. Və sanuzelin yanında mənzilin qarderob hissəsi yerləşir. Buranı həm qarderob kimi tərtib edib ev sahibi. Gördüyünüz kimi tam boy qarderoba uyğun şkaflar yığılıb. Və paltaryanın yeri burada nəzərə alınmış vəziyyətdədir. Həm su, həm kanalizasiya çıxışları təmin edilmiş vəziyyətdədir. Kiçik ölçülü yataq otağını göstərim. Daha sonra isə böyük ölçülünü təqdim edəcəm sizə. Kiçik ölçülü deməyimə baxmayın. Digərlə nəzərən deyirəm bunu. Kifayət qədər geniş yataq otağıdır. Yenə burada da ümumi konsept davam elətdirilib. Pərdə quraşımına qədər hər şey yekunlaşmış vəziyyətdədir. Burada böyük yataq otağı kimi tərtib edilib. İstəyə uyğun uşaq otağı 2 ədəd ayrı-ayrılıqda yataq dəstəyi yerləşdirə bilərsiniz bura. Və yaxud 2 nəfərlik böyük ölçülü bir yataq dəsti rahatlıqla yerləşdirə bilərsiniz. Komodların üzəri buraşıqlandırma, lüsturla eyni tərzdə və qarşı tərəfdə isə TV internet çıxır, quraşdırılmış vəziyyətdədir. Bura isə bu otağa aid künç bir qarderob dəstini rahatlıqla yerləşdirə bilərsiniz. Burada da döşəmədə bambuqdan istifadə edilib. Və son olaraq mənzilin əsas yataq otağını təqdim edim sizə. Mənzilin əsas yataq otağı məhz buradır. Təxminən 20 kvadrat və ya daha böyük ölçüdədir bu otaqda. Kifayət qədər geniş bir yataq otağıdır. Burada böyük ölçülü bir mərkəz üstür, gizli ışıq və spot ışıqlandırma yataq dəstinin yerləşməsi burada nəzərə alınıb. Bu hissədə ümumi yerləşməyə uyğun make-up hissə kimi tərtib edə bilərsiniz. Burada isə həm make-up, həm də qarderob dəstinizi üzbəüz olaraq rahatlıqla yerləşdirə bilərsiniz. Bütün otaqlarda kondisioner çıxışlarına qədər hər şey təmin edilib. Mənzilə sadəcə şəxsi əşyalarınızı yerləşdirmək qalıb. Mənzilin məlumatlarını bir daha xatırladım sizə. Səbai rayonu Badamlar qəsəbəsi tam mərkəzində, DTH hospitalının yanında 18 mərtəbəli yeni binanın 16-cı mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmiş, ideal şəkildə təmir edilmiş bir mənzil təqdim edirdik sizə. Mənzilimiz 106 kvadrat ölçüdədir və start olaraq 220 min manat qiymət təyin edilib, real alıcılara indirim nəzərdə tutulur. Bu barədə mənzilə baxış keçirdiyiniz zaman indirim məbləğini öyrənə biləcəksiniz. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, rəqəm.